Bakı metropolitenin qatarları o qədər səsküylü olur ki, ağız deyəni qulaq eşitmir. Ancaq bu səsküyü sevirəm. Nəyini sevirsən, ay müəllim, deyə bilərsən. Bəlkə də bu və ya digər səbəbdən sən də sevirsən. Sevmirsənsə, bu səsi mənə sevdirən şeyi səninlə bölüşdüyümdə, sən də sevməyə başlayacaqsan. Olur, bir də görsən, gəncəyi deməmişsən dərnəgə qatarına məsələn. Çatdın 28 maya, qatar dayandı, qapılar açıldı və içəriyə üzünü 5 ildir görmədiyin gözəl bir insan daxil olur. Və düz dayanır sənin qabağında. Sən də o havada deyilsən, yəni, dəyməyim mənə, dəyməyim sənə modundasan, söhbət eləməyə xot yoxdur. Başı-başı asallamışsan, dua edirsən ki, tanımasın. Çünki tanınırsa, fişoday. Axırıncı stansiyaya qədər danışacaq. Amma təbii ki, gizlənməyə bir şey yaramır. Qatar yerindən tərpənən kimi... George? Michael! Nə var, nə yox? Getdi də. Biraz o, biraz sən, gəlib çatırsan axırıncı stansiyaya, Michael'la sağollaşırsan və qatardan düşürsən. Diqqət eləmişsənsə, o səsküydən çıxandan sonra səsləri daha aydın eşitməyə başlayırıq. Bir növ elə bil, qulağımızda bir probka var idi, indi yoxdur. Hə, bunun ingilis dilinin listening ilə nə əlaqəsi? Mən də elə deyirdim o vaxt. Hə, çünki iki baxışda görmək olmur axı. Bir şey bizi tərpətməlidir ki, bir növ. Hazırda üzərində işləməkdə olduğumuz mövzu ilə o nə əlaqəsi var ki, dediyimiz şeyləri əlaqələndirək. Bir sual məsələn. O zamanlar ağlımda fırlanan sual, listeningimi necə gücləndirim sualıydı. İti bir qulağa sahib olmaq istəyirdim. Nə qədər sürətli danışsalardı, başa düşüm. O dərəcə. Hər dəsə 2016-cı ilin aprel ayı falan idi. 28 maydan gedirdim İlməyənvara, Elmlər Akademiyasının çatanda Malik adlı bir tanışım da mindi qatara. Özə tələbələrin dərsdən çıxma vaxtı idi, yəni təsəvvür elə də basa-bas indi. Yəni, təxmin elədiyin kimi söhbət ingilisindən düşdü. Dedi ki, bəs ayılsa hazırlaşıram, listeningim zəifdir, necə gücləndirə bilərəm? Mən də o vaxtı bütün tələbələrimə verdiyim, tövsiyələri verdim ona ki, o vaxt mənə dil mövzusunda nə sual versən, elə dil çərçivəsində də cavablandırırdım. Ağlıma nəsə babat fikirlər gələndə falan da deyirdim, nə əlaqəsi? İqnor edirdim, gedirdi. Ta ki, o gün 20 yanlara çatıb qatardan düşənə qədər. Qatarın səsi elə bil ki, qulaqlarım itiləmişdi. Minənə qədər o qarıma qarışıb gələn səslər indi çox aydın gəlirdi. Hər şeyi işidirdim. Nə demək olar, hər gün yaşadığım təcrübə də, amma bu dəfə dedim yox, bunda nəsə var. Qatardan çıxanda niyə belə olur ki? Ağlımda bir müddətdir fırlanan o listeningimi necə gücləndirim sualı, Malikin listening problemi və o an yaşadığım təcrübədən yaranan sualı ilə birləşib, yeni bir fikir verdi mənə. Səslər içindən səsi ayırd eləməyə çalışmaq, səsləri eşitməyi asanlaşdırır. Listeningi gücləndirir. O gün evə çatan kimi kompüterin arxasına keçib işə qoyuldum. Əvvəlcə kolleksiyamdakı ən çətin bir ya iki dəfə dinlədiyim dialoglardan birini qoşdum və bir neçə dəfə üst-üstə dinlədim. Sonra arxa fonda The Age of Adeline filminin dialoglu hissələrinin birini də qoşdum. Hər iki səs eyni anda. Başladım təcrübələrə. Əvvəlcə filmin səsini az etdim, dialogun səsini çox. Bir neçə dəfə dialogun üstündən keçdikdən sonra filmin səsini artırıb, dialogun səsini azaltdım. Getdikcə eşitmək çətinləşirdi, amma meşq etdikcə filmin səsinin yüksək olmasına baxmayaraq, dialogu eşitməyə başladım. Təxminən bir saat məşq etdikdən sonra eyni dialogu bu dəfə heç bir maniyə olmadan dinlədim. Qulaqlarım qurbağanın milçəyi havada qapdığı kimi qapırdı sözləri. Peki təkcə bu dialogdadır, dedim və bir dialogla daha yoxladım ki, görüm həqiqətən güclənib listeningim yoxsa mənə elə gəlir. Gördüm ki, eyni şeydir. Qulağıma turbo qoşmuşam elə bil. Həftədə iki dəfə, hər birində də 3 saat olmaqla internetdə araşdırma edirəm. İşimlə, şəxsi inkişafımla bağlı dəyişir. O gün bir dənə video tapmışam. Xəzinə də bildiyin. Xəzinə. Amma uzunluğu yarım saat. Mən də cəmi 20 dəqiqə vaxtım qalıb və rutinimə çox düşkün adamım. Bir dəqiqə o yan bu yan olmaması üçün əlindən gələni eləyirəm. Amma dedim ya, bu videonu bugün mütləq izləməliyim. YouTube-da videomun sürətini artırmaq olur, bilirsən. İki dəfə artırdım və 15 dəqiqə videomu izləyib qutardım. 5 dəqiqə vaxtım qaldı, 14 dəqiqəsini. Dedim ki, bu videonun açıqlığının bölməsinə baxın, bəlkə videoda demədiyi nəsə vacib bir şey qeyd eləyib ya da ola bilsin ki, hansısa bir resursa link qoyub orada. Onu da qeyd alım, sonra baxaram da. Əlavə heç nə yazmamışdı, amma orada FAQ bölməsi var idi, yəni Frequently Asked Questions, tez-tez ünvanlanan suallar. O mənim diqqətimi çəkdi, xüsusilə də o siyahıdakı sonuncu sual. Sual deyir ki, You speak too fast, can you slow down? Yəni, sən çox sürətlə danışırsan, biraz yavaşlaya bilərsənmi? Cavabında isə adam qeyd eləyib ki, No, I work with advanced English learners and they don't need or want me to slow down.
You can slow down my videos from the settings. Yani yok, hayır. Benim auditoriyam İngilizce'nin advanced seviyede öğrenen talebelerdi. Yani ben advanced seviyede İngilizce'nin öğrenen talebelerle işliyorum. Ve onların ne, onlar benden ne istemirler? Videolarda yavaş danışmam, ne de ki buna ihtiyacları var. Eğer sen istiyorsanse, tənzimləmələrdən videonun sürətini azaldabilirsin. Bunu okuyanda mənə çatdı ki, mənə də videonun sürətini 2 dəfə artırmışam. O gün fikirləşirdim ki, bu hazırda izləməkdə olduğum videoda nədən bəhs edeyim, özü nə olsun ki, sən daha çox faydalanasan. Yəni, qərara gəldim ki, sezon ilk videosunda listeningimi necə gücləndirdiyimdən, bir alternativdən bəhs edeyim, sən də inşallah dinləyib, dediklərimi tətbiq edib, faydalanasan. Maraqlı səslənir, motivasiya edicidir, amma məndə alınar bəhs. Deyirsənsə, tez et. Elə bu videonu bitirən kimi. Əminəm ki, oralarda bir yerlərdə dəfələrlə dinləməyinə baxmayaraq hələ də tam tuta bilmədiyin, tam dinləyə bilmədiyin, tam başa düşə bilmədiyin və zəhləni tökən bir neçə dialoq var. Onlardan birini götür və apar üzərində bu təcrübəni. Heç zaman listening etməmiş bir tələbə neynəsin bəs? Hə, əgər heç zaman listening edəməmişsənsə, bu sənin birinci listeningin olacaqsa, hə, o zaman tələsmə bu məşqlərə. Hələ ki, sadi dialoqlarla başla, biraz bazı özünə. Proqramın dili ilə desək, levellərin dili ilə desək, o zaman alfanı bitirib betaya keçən kimi elə bu məşqlərə də başlayıb listeninginin gücləndirilməsinin növbəti mərhələsinə keçid eləyə bilərsən. Listeningi gücləndirmək öz yerində, amma bu səlis danışmaq üçün kifayət eləmir. Əgər məqsədin listeningini gücləndirməklə yanaşı, İngilisində səlis və sərbəst danışa bilməkdirsə, o zaman bu dildə səlis danışa bilmək üçün sənə lazım olan hər şeyi öyrənməlisən. Başda cümlə strukturları olmaqla. Daha bir videonun sonuna gəldik dostum. Məni sona qədər diqqətlə dinlədiyin üçün sənə təşəkkür edirəm. Əgər ingilisini ana dilin kimi səlis istifadə etməyi öyrənmək, üstəlik bunu kurs qiymətlərindən 3 dəfə ucuz qiymətə etmək istəyirsənsə, elə indi bu videonun altından saytıma daxil olub qeydiyyatdan keç, başlayaq. Bu videoluq isə səninlə sağollaşıram. Növbəti videoda sənin qulaqlarında, mənim səsimdə və bizim ürəklərimizdə. Görüşənədək. Qoru üzünü.